Bu gün 7C sinifində şagirdlərimizin çoxsaylı istəyinə əsasən Yusif və Şahini yarışdırmaq qərarına gəldik coğrafiya dərsində. Deməli, Yusif, Şahin yarışa hazırıq? Bəli. Aha. Yusif, sən mənə de görüm, Rotterdam limanı harada yerləşir? Niderlandda yerləşir. Gəlirik. Şahin, Rotterdam limanı hansı iki çay arasında yerləşir? Reyn və Mas çayı. Afərin. Rotterdam limanı yerləşdiyi ölkənin paytaxtı. Amsterdam. Afərin. Singapur limanı harada yerləşir? Nə? Singapur. Malakka yarımadasında. Malakka yarımadasının cənubunda. Hə, Cənubunda. Singapuru şimaldan Malayziyadan ayıran boğaz. Kor boğazıdır. Kor. İndoneziyadan da isə Singapurdur. Afərin. Şahin, Singapurun sahəsi nə qədərdir? Ha? Singapurun sahəsi nə qədərdir? Mən deyim ki, 728,6 kvadrat kilometrdir. Afərin. Singapurun əhalisi nə qədərdir 6 Şahin? milyondan çox. Afərin. Bəs deyək görək, Singapur hansı iki ölkə ərazisində yerləşir? İki ölkə. Üzr sayın, Okean. iki okean Hindistan arasında. Sakit okean. Afərin. Bəli. Şahin, sən mənə de görüm, Azərbaycan quruda neçə ölkələ sərhəddir? 5. Hansı? Rusiya, Gürcüstan, Ermənistan, Türkiyə, İran. Ən uzun sərhədimiz Mən Yusif. Ermənistan 1007 kilometr. Afərin. Yenə arxaya keçirik, Yusif arxaya keçsin hər ikiniz. Bəs Şahin, deməli, Gürcüstanla sərhədimizin uzunluğu neçə kilometrdir? 471. Afərin. Ən qısa sərhədimiz hansı 15 ölkə? kilometr Türkiyə. Afərin. Hansı iki ölkədir ki, Şahin, Azərbaycan həm suda, həm quruda, həm Rusiya və İran. ölkənə sərhəddə. Hansı iki ölkədir ki, yalnız su sərhədinə Türkmənistan, var? Qazaxıstan. Türkmənistan və Qazaxıstan. Chiapas əyaləti haradadır? Meksikada. Meksikada. Chiapas əyaləti hansı ölkənə sərhəddə yerləşir? Mən Amerikada. Chiapas əyaləti hansı ölkənə sərhəddə yerləşir? Mən Yeni dərsimiz olduğuna görə sizə kömək eləyə bilərəm Gvatemala ilə. Ayağı ilə başlayır. Bəli. Yusif, sən mənə de görüm, bəs Azərbaycanın mütləq mövqeyi hansı nələrdir, nədir? Mən Azərbaycanın mütləq mövqeyi Bakıdır. Mən Bakı qitədə şimal eləyir. Azərbaycanın mütləq mövqeyi. Hə, mən deyim, De. deyim. Mən 38-41 dərəcə şimal eləyir. 44-51 dərəcə şərq üfüqü. Afərin. Bakının mütləq mövqeyi Şahin. Nə? Bakının mütləq mövqeyi. 40 Aha. dərəcə şimal endiyi, 50 dərəcə şərq uzunluğu. Afərin. Uşaqlar, yoldaşlarımızı alqışlayırıq.